İlham Əliyevin Londona səfəri onun prioritetlərindən xəbər verir. Prezident İlham Əliyev inaqurasiya mərasimindən sonra ikinci rəsmi səfərini Britaniyaya edib. Onun səfər etdiyi ilk ölkə isə Türkiyə olub. İlham Əliyevin xarici səfər seçimi nədən xəbər verir? Britaniyada mənzillənən təhlil mərkəzinin siyasi risklər bölməsinin direktoru deyir ki, bu suala cavab vermək üçün diqqəti səfər vaxtı müzakirə edilən mövzulara yönəltmək lazımdır. Azərbaycan öz strategiyasında ən böyük resurslarını neft və qazdan istifadə edir. Əliyev seçkilərdən sonra ilk səfərini Türkiyə edib və orada energetika layihələrini müzakirə edib. Türkiyədən sonra İlham Əliyev Britaniyadadır və burada da neft-qaz məsələləri üzrə müzakirələr mövzusudur, deyə o bildirib. Potensial risklər nədən ibarətdir? BBC Azərbaycancaya danışan təhlilçi deyir ki, Bakı öz enerji layihələrini diversifikasiya etməyə çalışır ki, bu yolla Rusiyadan irəli gələn potensial risklər azaltılsın. Onun sözlərinə görə Türkiyəyə və daha sonra Britaniyaya səfər edən Əliyevin prioritetlərindən xəbər verir. Bəs görəsən, Əliyevin səfərinə dair Londonda nəzər salınsa, bir neçə mənzərə açılırmı? Libya Pakke hesab edir ki, səfər Britaniya üçün vacibdir. Çünki hazırda post-Brexit siyasətini formalaşdıran Britaniya ikitərəfli münasibətləri inkişaf etdirir. BP-nin Azərbaycanda mövcudluğuna görə Bakı yaxın müttəfiqdir, Livia Pakki deyir. Britaniya Azərbaycana bir investor kimi səhnədə dəstəkləyir. Eyni zamanda təhlilçi deyir ki, burada risklər də var. Belə ki, enerji layihələrində şəffaflığın az olması həmişə tənqidlər cəlb edəcək. Livia Pakki belə hesab edir. İlham Əliyev Londonda yüksək səviyyədə görüşlər keçirdib. Dobbing Street Britaniya Baş Naziri ofisi bildirib ki, İlham Əliyev ölkənin Baş Naziri Theresa May ilə Azərbaycanda demokratiya və insan haqları, o cümlədən iki ölkə arasında iqtisadi və ticarət, enerji, təhlükəsizlik məsələlərini müzakirə ediblər. Liderlərin görüşündən dərhal sonra BP və Azərbaycan Dövlət Neft Şirkəti arasında Abşerondakı D-230 bloku üçün hasilatın pay bölgüsü sazişi imzalanıb. Britaniya Azərbaycan üçün vacib ölkədir. Prezidentin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin üzvü Rasim Musabəyev hesab edir ki, Britaniya Azərbaycanın qərblə əməkdaşlıq üstünlük verdiyi dövlətdir. İlham Əliyevin Londona səfərini yüksək dəyərləndirən deputat əlavə edib ki, Britaniya həm investor kimi, həm də BP-nin texnoloji imkanları baxımından Azərbaycan üçün olduqca vacibdir. Böyük Britaniya eyni zamanda ABŞ-ın ən yaxın müttəfiqidir. Azərbaycan təbii ki, Britaniya ilə vaxtaşırım lazım məsələləri məsləhətləşmələr aparır. Cənab Musabəyev BBC Azərbaycana belə deyib.